1983-cü ildə Sumqayıt şəhərinin məhəlləsindən başlayan sənət yolu Yaponiyaya dək gedib çıxdı. Onlar Nizami Rəmzi, Ağa Səlim Çıldaq, Molla Məhəmməd kimi ustadları dinləyib meyxana meydanına atıldılar. İntiqam və ehtiram Rüstəmov qardaşları. Gözləmədikləri şöhrət onları bir gecənin içində tapdı. 9 il bundan əvvəl Astarada toy məclislərinin birində təsadüfən deyilən Tıktotakoy Davay Dasvidanya qafiyəsi işıq sürəti ilə bütün Rusiyaya yayıldı. Həmin vaxtdan etibarən istedadlı qardaşların sorağı qonşu ölkənin telekanallarının efirindən tez-tez eşidilməyə başladı. Uğur onları hər addımda izlədi. После это рэп тебе будет хана, вечерне ургат пришёл мейхана, вечерне урган пришёл мейхана, первый канал гос пришёл мейхана, на вопрос отвечай до свидания, на вопрос отвечай до свидания, ты кто такой, давай до свидания. Amma həyatın acı üzü, böyük qardaşı sınağa çəkdi. Qəfil ağrılar intiqamı xəstə yatağına saldı. Ayaqları tutulan sənətçi ən böyük dəstəyini də elə onu ustad bilən qardaşından aldı. Bel nahiyəsindən əməliyyat keçirən İntiqam Rüstəmov ölümlə həyat arasında qaldı. Ən ağır anında dostu ilə düşmənini tanıyan meyxanaçı üçün bu həm də həyat imtihanı idi. Allah can sağlığı versin, çox sağ olun Nanə xanım. Onda bilirsiniz necədir? Mən həmişə pis günlərim olanda çox qəmlənmirəm ki, yəni pis gündə insan bir balaca həyatında kimlər var, kimlər yox, onları bilir, görür, onları tanıyır. Mənim o pis gündə Şahlar müəllim vardı, o mənə dəstək oldu. Allah ona can sağlığı versin. Nə qədər xəstə yatağında qaldı siz? Həz Nurəddin vardı, onlar dostlarım... Salamlayırıq və təşəkkür edirik. Dostlarım hamısı... Onların adını uğulamaq lazımdır, düz deyirsiniz. Valla, onlara Allah can sağlığı versin də. O çox zənglər oldu, yəni dedilər, Allah bizim ölkəmizə, prezidentimizə can sağlığı versin, dövlətimizə. Hamısı, yəni, bizim necədir, insanın zəhməti itməyəndə doğrudan da ona çox ləzzət eləyir. Pul para itəndə ola bilər, itər yerinə yenə qazanarsın, amma zəhmət itəndə adamı çox yandırır. Yəni, o günlərdə mən bir dənə əməliyyata gedəndə həkimimiz vardı orada, Əli Osman həkim, Allah ömrünün uzun eləsə, çox gözəl insandı, çox ürəyi təmiz. Gedəndə, əməliyyat otağına gedəndə ayaqlarım işləmirdi həqiqə, pis vəziyyətdə pis idim. Bir dənə gözümün qabağında o gəldi, dedim, kaş gərək atamın, anamın qəbrini ziyarət eləyərdim. Yəni, o ziyarət eləyib gələrdim. Amma qəfildən olduğuna görə səhər aldım, gördüm, ayaqlarım tutulub işləmir. Ona görə üsbət eləmədim. Yəni, olur da həyatda. Valideynləriniz haqqında danışan, böyük həsrətlə danışırsınız. Uzun müddətdirmi ki, ayrılıq oldu? Nə zaman ayrılıq oldu? Valideynləriniz həyatdan köçdü? 2012-ci ildə anam dünyasını dəyişdi. Allah rəhmət etsin. 2012, 12-ci ay, ayın 12-sində. Yadınızda deyirlər, 21-i dünya dağılacaq zat belə. Arvad həmişə mənə deyirdi, 21-i niyə olur, elə 12-si olsun da, 12-12 gedir. 12-si də dünyasını dəyişdi, rəhmətə getdi. Yəni, atam da 2017-ci ildə dünyasını dəyişdi. Ananız gördü mü sizin bu... Bəli, görmüşdü, gördü. Biz elə onda Rusiyadaydıq da. Yəni, sizə bir maraqlı bir sujet danışacaq, necə oldu? Deməli, bizi çağırmışlar... Maqrajdeniya vardı, Cox City-də, Müslim Maqamayev adına, Rusiyada, orada biz verməliydik. Yəni, YouTube-da da var, internetdə, yəni xit mahnıların
deməli, mükafatlarını biz verirdi ehtiramla, belə qurulmuşdu. Həmin moment Zirəddin də biz nədir, bir yerdədir. Qırmızı Daroşqadan keçdi, bütün tanınmışlar oradan keçirdi hamısı. Verilişi aparanda o, aparan, deməli, Nikolay Baskov idi aparanda. Zirəddin anamdan evdən zəng gəldi, zəng elədi, Sevda bazım zəng elədi, dedi ki, bəs... Anamın vəziyyəti pisdir. Mənə çox maraqlı gəldi ki, Zirəddin mənə qatırdı ki, sən tez evə ged. Dedim, niyə? Bəs dedi ki, bəs sənin anabın vəziyyəti pisdir, telefonla danışsın anabın haqqında, tez evə ged. Doğrudan şoka düşdüm, dedim, bu heç də bilməyə, heç nədən xəbəri yoxdur, bu haradan bildi ki, belə. Sonra bir, mən doğrudan da belə falçı, belə şeylərə baxacağız da inanan adam deyirəm. Çünki mən Allahın yazdığını heç kim poza bilməz, bir Allahı inanıram, elə şeylə boş-boş şeydir. Amma Zirəddində mən o hissləri gördüm, dedi, anabın özə şəkəri var, rəmzun vəziyyəti belə-belədir, get anaba tezdək. Biz də biletimiz elə bir sabaha idi, xahiş elədik, yəni bizi dəvət eləyənlərdən, kampaniyadan. Yəni siz səhnədə olan ananızın vəziyyəti ağırlaşıb? Ağırlaşıb, biz də onda rastiyadaydıq, elə bileti dəyişdirdik onda, gecə ilə gəldik, ayın 11-i gecə gəldik. Tədbirdən sonra dərhal çıxdıq, qayıtdıq. Dərhal aeroflotla, səhər reysindən çıxdıq, gəldik. Gəldik, elə çatdıq, biz evə çatdıq, anam bizi gördü biraz. Nəsə, apardıq həkimə, zəyinlər ora-bura, arvadın halı birdən dəyişmişdi. Həkim deyir ki, yəni, ehtiyac yoxdur da, bunu evə aparır, evi də tanımayacaq. Quşu gedirdə elə bil özündən. Onda deməli, əyağı balaca əzilmişdi, şəkərdə vardı. O əyağından deməli, vırıb bunu içərdən qangır eləyib, sürümə gedib. Amma çox deyib gülən arvad idi, yəni dostlarım hamı istəyirdi onu, həyatdır da. Allah rəhmət etsin. Bu ola bilərmi sizi haradasa ilə bu səbəblər ruhdan da saldı? Təbii ki, bu böyük bir travmadır. Yaxın və əziz doğma insanı itirmək, bu ölüb dirilmək kimi bir şeydir. Yəni, ola bilər ki, bunu yaşamayan insanlar, yaşamayan insanlar həyatda anlamaz. Bunu yaşayan insanlar bilər ki, bu ölüb dirilməkdir, əziz və yaxın insanı itirmək. Bu elə bir məqamdır ki, insan elə bilirsən ki, dünyaya yenidən gəldin və sən tamam başqa bir həyat yaşayacaqsın. Sən əvvəlki kimi gülməyəcəksən, sən gözlərin əvvəlki kimi gülməyəcək. Sən əvvəlki sevinəcəksən, amma əvvəlki kimi sevinməyəcəksən və anlayırsan ki, bir məqam var və onlarla qovuşacağın günü gözləyirsən. Yəni, bu həyat fanidir və Allah Taalanın verdiyini kimsə sorğulaya bilməz nədən aldın və bugün sizin kimi həssas bir insan üçün yıxılmaq üçün kimisə atmacası heç nə etməz. Kiminsə sizə, belə deyək də, dostlarınızdan nə isə, o da sizə əsir etməz. Sizin kimi duyğusal insan üçün məhz doğması və canından əziz bildiyi anasının dünyadan köçmək yalnız bu qədər əvəzsən sala bilər və sındıra bilər. Elə bəlkə də o ağrılar, bütün o streslər, elə onun kökündə düşünürəm ki, elə bu qədər ananıza, atanıza bağlılığınız var və bütün bunlar sizdə özünü göstərib, yəni sizin orqanizm tab gətirə bilməyib. Və mən də hal-hazırda sizin qadrarı görəndə anladım siz niyə kövrəlmişsiniz. Çünki insan böyük bir şöhrət əldə etdikdə, bir, məsələn, o cür məşhur televiziya kanalı ORT-də ən məşhur verilişlərdə və ən Rusiyanın nüfuzlu kanallarında və ən sevilən aparıcı və müğənnilər tərəfindən sevilə-sevilə verilişlərə dəvət almış bir şəxsiz və bir meyxanamızla. Bu çox önəmlidir və həssas bir məqamdır. Ondan sonra insan haradasa bir boşluğa düşər, mən sizi anlayıram. Çünki hər zaman Avroviziyadan qayıdan bizim əzizlərimiz, doğmalarımız, çox sevdiyimiz, Avroviziyada bugünə qədər kim olubsa, Azərbaycanımızı təmsil edibsə, onlarda hər zaman deyərdim, niyə efirərə sizin çıxmaq əvəziniz bu qədər azalır? Çünki onlar o qədər orada profesional yanaşmanı görürlər ki, onlar sonra o boşluqdan çıxa bilmirlər, bildiniz mi necə? Sizdə də təsəvvür edin ki, bu boyda şöhrət qazanmışsınız meyxanamızla və bu sizin məsuliyyətdir. Artıq biz istəyirdiniz ki, məsuliyyət ki, Azərbaycan meyxanasını... Mən bir meyxana ustadı kimi
5 dənə dövlətin başçısı ilə görüşmüşəm. Bəli, biz o şəkillər kimi təqdim etsəydik. Dəvət eləyiblər. Yəni, mən pula, mala heç vaxtı ölkəmi, dövlətimi, yəni Azərbaycanımı satmamışam da. Azərbaycanı istəməyən insanlar neçə min avrolar mənə təklif eləyiblər, məclisdə iştirak eləyiblər, mən oraya gedməmişəm. Zəng eləyiblər, niyə deyirəm ki, bəs mən gedmədirəm, niyə deyirəm ki, çünki onlar bizim Azərbaycanımızın müstəqilliyini sevməyən insanlardır, Azərbaycanı sevməyən insanlardır. Ona görə mənim onların məclisində işim yoxdur, mən orada görsənə bilmərəm. Yəni, mən Azərbaycanı istəyən, bizim dövlətimizi istəyən, yəni bizim quruculuğumuzu istəyən insanları həmişə yanındayam, onları yəni ürəkdən istəyirəm, onları tədbirlərində də həmişə iştirak edirəm. Yəni, mən belə bir vətənimə bağlı insanım. Qaldıb, çox sağ olun. Anaya qalanda hər bir insan fikirləşməyə, mən anamı dəfləyəndən sonra hamı getdi qəbr üstə, tək mən qaldım. Molla qurban var, Həzri qurban. Mənə dedi, şair, dur, gəl, üzülmə çox. Dedim, bir sən necə, dedi, nə? Dedim, elə bir ki, səni dünyaya gətirən insan dünyadan köçüb. İntiqam mənim, bu depressiyadan necə çıxdınız siz? Var ya sənət aləmində. Çox əziyyətlər çəkdim. Mən adlarını çəkmək istəmirəm. Nanə xanım, çox əziyyətlər çəkdim mən həqiqəm. Anamı itirəndə elə bildim ki, daha elə həyat burada da qutardı. Amma bir dənə şeylə mən təsəlli aldım ki, yəni heç kimin anası dünyada əbədi yaşamır. Hamının anası gəlir, gedir. Mənim anam kimsə anasından artıq deyil, əskidir. Bu həyatı hamı yaşayıbsa, mən də yaşamalıyam. Biraz o hisslər mənə biraz bir balaca sakitləşdirdi. Yəni, dostlar, yoldaşlar, Allahım sizə dansaq. Siz dediniz ki, Molla mənə dedi ki, gəl, yəni çıx depressiyadan mı gəl dedi, yoxsa necə? Hə, çağırdı ki, yəni qayıt gəldi, yəni çıx, çox əyləşmədə, üzülmə çox. Dedim, bizə necə dedim, mənim dünyaya gətirən insan dünyadan köçüb də. İndi bir balaca, biz şair təbli insanlar bir bazı kövrək oluruq. Yəni, ola bilər ki, mənim yanımda baş kəsinlər ağlamayım, amma ana, valideyn, hisslərində, mən ata-ana söhbətində belə hisslər var ki, orada çox, yəni kövrək, ürək dözmür də. Bir də nəvəm var mənim, Cahan. İndi elə bir ki, ümidlərimi ona bağlamışam. Çox istəyirəm ona. Ananızın adını vermişsiniz, yoxsa necə? Yox, anamın adı, hələ oğlum evlənməyib. Ona verəcəksə? Anamın adını... Oğlumun inşallah Allah qismət edəsə, qız da olsa... Bəs meyxananızı var mı anaya aid? Təbii ki, var bir şey. Ana haqqında elə mahnım var, təzə mahnımda. Elə anam sağlığında mən hərdən zümzüm eləyəndə deyirdi, bala, bu mahnını oxuyarsan da bir dəfə. Dedim, mən oxuyarım. Onu qısa fasilədən sonra oxuyarsınız mı? Oxuyarım, oxuyarım. Qısa fasilədən sonra.